Bomba həyəcanı. İrəvandan qalxan təyyarə təcili eniş etdi. İrəvandan gələn təyyarə Buxarestdə təcili eniş edib. Konkret AS xəbər verir ki, bu barədə Antena 3 telekanalı məlumat yayıb. Qeyd olunub ki, İrəvandan kişinin yola uçan təyyarə bomba xəbərdarlığı səbəbindən Buxarestdə təcili eniş edib. Məlumata görə hazırda Rumuniyanın informasiya xidməti təyyarəni və sərnişinlərin bagajını yoxlayır. Məhz bu səbəbdən təyyarə bir neçə saatdır Buxarestdən çıxa bilmir.